Məhvolur yaşam eşqim. Qarışır xəyallarım. Hərdən susub lal olur. Amma gələrdən isə danışır xəyallarım. Bir bədənin içində neçə insan cildi var. Satır ruhun nəfsinə, susur haqqın səsinə. İndi mənlik ya qurur, quru kəlmədir, sözdür. Ədalətsiz bu dünya, ədalətsiz bu dünya, çox haqsızlığa dözdür. Əmanətdir bu ömür. Bilin Allahdan bizə, əcəlsə bir ovuc tək, anbağın düşü bizə. Atan var dostun sirdaşın, satan var öz qardaşın. 5-3 qəpik quruşa, nə mənası faydası? Tamam unudulubsa, daha ana laylası.